Bizi bu zulümden kurtarın. Her şeyden zana prezident ve Azergaz'ın rehberi Ruslan Eliyev size Azerbaycan kanallarına müraciət edemişim. Bunun için müraciətimiz. Bak bu zulümümüz için. Düş gəlin. Kanalımıza Saatlı rayonun Mirzəlal kənd sakini Elşad Həşimov müraciət edərək bildirir ki, Saatlı rayonun Sultanabad, Mirzəlal, Nəsimi kənd və s. kəndlərinin 11 mindən artıq sakinlərinin qazının olmadığını, qış fəsli gəldikdə isə həyətlərinin ağaclarını kəsərək yandırdıqlarını deyir. Vətəndaş qış fəslində evlərini isitmək üçün 2 maşın odun aldığını və 500-600 manat bunun üçün pul vəsaiti xərclədiklərini qeyd edir. Şikayətçi üzün ölkə başçısı İlham Əliyevə və Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyevə müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən sizi Saatroy Mizal kəndinin sakin olaraq, Həşmov Eşil olaraq narahat edirəm. Mənim müraciətim səbəbi budur ki, bax, Saatroy Sultanabad, Mizal kənd, Nəsim kənd və Simadı kəndinin 11 mindən artıq sakini bu gün də acı durumdadır. Bunun da səbəbi kəndimizin qaz yoxluğu, qaz olmadığından çox zülmlər çəkirik və bu qış fəsli gələndə, payız qış fəsli gələndə həyətimizdə olan meyvə ağacları məcbur olub doğrayaq. Ona da o da qurtarıb. Gördüyünüz kimi bax, belə zillə qəzəlli markalı maşınlarla gətirir. 250-300 manata verirlər. Bakıdan gəlir, Taxtapın, Sinəvin, Tikintdən yatan maşınlardır. Gördüyünüz kimi hamısı gəlib, bilirlər ki, bu kəndlər məcbur olacaq, ona görə də hamısı bura gəlir. Bizi bu zülümdən qurtarın. Bir ailənin 4 aylıq qış fəslində qızılması üçün, odunla silməsi üçün haradasa 2 maşın lazımdır, o da 500-600 manat edir. Belə baxanda biz o 500-600 manatı bir tüstüyə, oduna veririk, pestə yanır, gedir. O hadisə iqtisadiyyatımıza da mənfi təsir edir. Bura qat çəkilərsə dövlət oradan daha yaxşı əlverişli qazanc əldə edir ki, ziyan eləməsin. Xahiş edirəm, cənab prezident. Və Azərqazın rəhbəri Ruslan Eliyev sizə Azərbaycan kanallarına müraciət edəmişəm. Bunun üçün müraciətimiz, bax bu zülümümüz üçün, qış gəlir, bax bu günləri oktyabr ayının südür. Bu zülümlər üçün deyirəm, baxın, deyə bilir ki, mal bazarından necə ki, mal gəldiyi kimi burada odunlar hamısı bura gəlir. Bilinir ki, alınacaq, hər birdə 250-300 manatdan aşağı deyil. Bizim kəndlərin problemin həll eləməyə çalışın. O mərhələli şəkillər deyəndə, birinci regionun iqtisadi inkişafını da Varşafın da nəzər alınsa, Saatlı rayonu 5-ə olmayan rayondur. Biz qış aylarında çox sürüm çəkirik. Xahiş edirik bizə bu illəri qaz çəkişini təmin edəyək. Gördüyünüz kimi, bax, qış gəldi. Saatlı rayonun 4 kəndinin zülmü bu olur. Həyətimizdəki odunları belə yığıb gətirib, artıq olan, saatlı olmayandakı bunu, belə odunları yandırmaq məcburiyyətində oluruq. Bu hal-hazırda gördüyünüz Saatlı rayonun Nəsimi kəndinin sidir. Bu da bizim zülmümüzdür. Ruslan Əliyev, görəsən və biləsən ki, sizə yalansızdan deyilir. Bu zülmü biz yaşayırıq, sən də gör.